Təşəkkür edirəm. Sizi görməkdən çox şadım. Keçən il siz iştirak etmişdiniz. Təşəkkür edirəm ki, bir daha təşrif buyurmuşsunuz. Mən bu haqda danışmışam. Öz inaqurasiya çıxışımda fevralda qeyd etmişəm ki, biz hamımız bir yerdə, cəmiyyətə, bütün insanlara hansılar ki gələcək inkişafa tövbə vermək istəyən insanlara gərək yeni milli ideyanı formalaşdıraq. Bizim belə bir ideyamız var idi. Yəni, siyasi üstünlüklə asılı olmayaq, belə bir ideyamız var idi. Bu da ərazi bütövlüyümüzün bərpası və öz ərazilərimizin qaytarılması idi. Biz buna nail olduq. Keçən il sentyabrda biz buna tamamilə nail olduq. Və beləliklə, lakin biz dincəlməməliyik. Biz bu mövzunu uzun və uzadı müzakirə etməməliyik. Çünki bu mövzunu çox uzun müddət istismar etmək olar. Lakin bu bizə bir nəticə verməyəcək. Və beləliklə, sözsüz ki, biz heç bir zaman nə işğalı, nə fəsadları, nə verdiyimiz qurbanları, nə böyük qələbəmizi unutmayacaq. Biz və bizim gələcək nəsillər bu qələbə ilə fəxr edəcək. Lakin biz bunda fokuslanmamalıyıq. Biz bu temanı, bu mövzunu daimi istismar etməməliyik və onu daimi belə bir rəmzə çevrilməməliyik. Biz irəli getməliyik. Ona görə prezident olaraq mən cəmiyyətə üst tutub dedim ki, gəlin birgə düşünək. Mən bunu tək başına düşünə bilmərəm. Hətta mən nəyibsə düşünsəm, bu sözsüz ki, ictimai müzakirələrin, ictimai düşüncələrin, fikirlərin əsasında formalaşacaq və yaxud da Azərbaycanda baş verən hadisələr əsasında formalaşacaq. Eyni zamanda onu qeyd edim ki, tərəfimdən bu məsələ fevral ayında qeyd olunmuşdur, lakin hələ də proseslər bunun düşünülməsi prosesləri gedir. Eyni zamanda mən əminəm ki, yeni milli ideyanın və yaxud da ideyaların necə olmasından asılı olmayaraq onlar geopolitik konteksti nəzərə almadan mövcud ola bilməz və bölgədə geosiyasi kontekst dramatik şəkildə dəyişmişdir. Hətta kiminsə təsəvvür etdiyindən daha kəskin dəyişmişdir və hazırda Azərbaycanın Qarabağda qələbəsi yeganə geosiyasi dəyişikliyi deyil. Mən bunu artıq dəfələrlə demişəm və çıxışımın əvvəlində demişəm ki, köhnə alyanslar artıq eroziya məruz qalır, yeni əməkdaşlıq formatları isə üzə çıxmaqdadır. Mən bu məsələyə daha dərindən vara bilərəm, lakin bu kifayət qədər hamı üçün bəllidir. Biz Cənubi Qafqaz ölkələri haqqında bəhs edir isə, bu ölkələrin hər birində çox ciddi siyasi və xarici siyasi transformasiyalar baş vermişdir və hətta deyərdim ki, kəskin dəyişikliklərə yaxın bir transformasiya baş vermişdir və bu da Cənubi Qafqazda yeni vəziyyətin üzə çıxması deməkdir və biz bunu dərindən başa düşməliyik. Bundan irəli gələrək xarici siyasət Gürcüstanın, Ermənistanın, Azərbaycanın xarici siyasət vektorunun necə inkişaf etməsindən asılı olaraq biz siz qoyduğunuz suala cavabı verə bilərik ki, hansı Cənubi Qafqazda yaşamaq istəyirik. Hamı deyəcək ki, biz sülh içində yaşayan, münaqişəsiz, müharibəsiz, ərazi iddiası olmayan, hamını bir-birini sevən, əməkdaş edən bir Cənubi Qafqaz istəyirik. Lakin bu badə qaldıranda gözəl kəlamlardır. Lakin real politik, real siyasət üçün belə deyil. Odur ki, həm Gürcüstanda, həm Ermənistanda yeni xarici siyasət gündəliyi formalaşan dövrdə biz onu dərindən düşünməli, təhlil etməli və bundan sonra Azərbaycanda bu dəyişməyib. Əminəm ki, dəyişməyəcək və bundan sonra biz müəyyən tədbirlər görməliyik ki,
biz inteqrasiya olmasa da ən azından müəyyən əməkdaşlıq mövcud olsun. Mən dəfələrlə söyləmişəm ki, dərindən təəssüf edirəm ki, Cənubi Qafqaz ölkələri, hansılar ki, müharibələrə, müharibə vəziyyətində düşmüşdülər və ölkələr, Baltikiyanı ölkələrin yolunu təkrarlaya bilməyiblər və həmin ölkələr bildiyiniz kimi açıq şəkildə münaqişədə olmayıblar. Bu baş versəydi, iqtisadi və siyasi əməkdaşlıq bu bölgədə əməkdaşlığın bir nümunəsinə çevrilə bilərdi. Çünki əsrlərlə bizim ölkələrdə yaşayan xalqlar bərabər yaşamışdır. Lakin bu baş verməyib. Yəni bunu lakin indi bu imkan var və bunun üçün biz Azərbaycanda bu vəziyyəti düzgün təhlil etməliyik və axıra qədər baxmalıyıq ki, sonunu gözləməliyik ki, həmin o xarici siyasət modifikasiyaları, dəyişiklikləri Gürcüstanda, Ermənistanda nə ilə başa çatır və bundan sonra müəyyən mənada daha ciddi tədbirlər həyata keçirməliyik. Biz düşünürük ki, uzun müddətli sülh mümkündür və daha üstün bir ssenaridir.